Könül evim darmadağın, gülüm sənin xəbəri yox. Abad edər bir baxmağın, sənin məndən xəbəri yox. Baş-başayam öz sevdamla, söhbətlərim xəyalımla. Aram-aram bir şam gerək, tükənirəm xəbərim. Keçəcəyin hər bir yolda gözləyirəm intizarla. Bəlkə görər, bəlkə baxar, ümidliyəm, xəbərim yox. Tabım çoxdur əzablara, yol verilib etibara. Sənin könül mənzilinə, mən yolçuyam, xəbərim yox. Ufa etibar, mən ölməzdim, mən sən öldürəcəksən. Olmaq. Ufa canım, mən sən toçunu öldürəcəksən. Bana mən deyəm.